rəqabətçə baxırsınız. Aynıs olaraq dəfələrlə sizə ağır tonlajlı maşınların magistral yollarda, baş yollarda, əsas yollarda törətdikləri qəzalar barədə danışmışıq. Yenə də eyni xəbəri aldıq. Yük maşını ilə sərnişin avtobusu toqquşu bu dəfə ölən və yaralananların olduğu qəza barədə müxbirimiz Ülvi Tilmansoy danışacaq. Hadisə gecə yarı Bakı-Qazax avtomagistralının 364-cü kilometrliyində Göygöl rayonunun ərazisində baş verib. Bakıdan Gürcüstan istiqamətinə hərəkət edən sərnişin avtobusu KAMAZ markalı yük maşını ilə toqquşub. Qəzadan sonra avtobus yanmağa başlayıb. Hadisə zamanı 2 nəfər dünyasını dəyişib, 19 nəfər xəsarət alıb. Ölənlərdən biri 9 yaşlı Fuad İskəndərov, digəri isə 31 yaşlı Elvin Kərimovdur. Yaralı sərnişinlər Gəncədəki təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Gətirilən xəstələr baxıldı, 2 nəfər reanimasiya şöbəsinə yerləşdirilib, vəziyyətləri ağır olduğuna görə, 5 nəfər travma şöbəsinə, 12 nəfər ambulator yardım olduqdan sonra ambulator müalicəyə buraxılmışdır, 1 nəfər xəsarət olmamışdır. Xəsarət olan sərnişinlər hadisəni belə xatırlayır. Avtobus bak gedirdi, yolaş gedirdi. Yolaş gedirdi, yolaş gedirdi, iki maşın qabağına keçirdik. Oradan bu uşaqlar, cana uşaqlar. Görürəm, həmsə onu uşağı uçanırdı, onlara şükürdürdü. Mən özüm tırladım, onu deyirdi. Normal idi, o yıldardı, çıxışdı. Yanan avtobus fövqəladə halların hazırlığının xilas ediciləri tərəfindən söndürülüb. Fakt üzrə Baş Dövlət Yol Polis İdarəsində araşdırma aparılır. Hər iki avtomobilin sürücüsü saxlanılıb, dindirilir. Hələlik qəzanın hansı səbəbdən baş verməsi ilə bağlı açıqlama verilmir.